Azərbaycan prezidenti İlham Əliyev Bakının Heydər Əliyev prospektində Şəfa stadionunun qarşısında avtomobillər və piyadalar üçün yeni tikilmiş yeraltı keçidinin açılışında iştirak edib. Bakı şəhərində nəqliyyatın hərəkətinin tənzimlənməsi və yol infrastrukturunun təkmilləşdirilməsi layihələrindən biri də Şəfa stadionunun qarşısında avtomobillər və piyadalar üçün keçədin tikintisidir. Nəqliyyatın hərəkətinin intensiv olduğu bu ərazidə inşallah və nəqliyyat vasitələrinin və piyadaların təhlükəsiz hərəkətinin nizamlanmasını, tıxacların aradan qaldırılmasını təmin etmək üçün nəzərdə tutulan layihə hə artıq yekunlaşib. Prezident İlham Əliyev əvvəlcə Şəfa stadionu qarşısında piyadalar və avtomobillər üçün yeraltı keçidinin mövcud vəziyyətini əks etdirən sxema baxdı. Sonra prezident piyada keçidinin rəmzi açılışını bildirən lenti kəsib. Piyada keçidi ilə tanış olan dövlət başçısına məlumat verilib ki, ümumi uzunluğu 214 metr, eni 16,5 metr, hündürlüyü 3 metr olan qurğu Heydər Əliyev prospektinin bu hissəsində piyadalar üçün indiyədək mövcud olmuş keçid problemini tamamilə həllinə hesablanıb. Bu keçid təhlükəsiz hərəkəti təmin etməklə yanaşı, daxili dizayni və dövrün tələblərinə cavab verən infrastrukturu ilə də diqqəti cəlb edir. Müasir işıqlandırma sistemi, açıq havada qurulmuş eskalator piyadaların rahatlığı nötə təmir etməyə yönəlib. Sonra prezident İlham Əliyev Şəfa stadionunun qarşısındakı yeni avtobus keçidinin rəmzi açılışını bildirən lenti kəsib. Dövlət başçısına quruğunun texniki göstəriciləri barədə məlumat verilib. Qeyd edilib ki, keçidin ümumi uzunluğu 224 metr, eni 16.5 metr, hündürlüyü isə 5.5 metrdir. Bu göstəricilər nəqliyyatın intensiv hərəkətinə əlavə imkanlar yaradacaq. İcra olunmuş layihə əsasən keçidin aşağı hissəsinin uzunluğu 441 metrdir. Layihənin icrası zamanı 1480 metr uzunluğunda yeni yan yollar salınıb. Yeni quruq ilə tanışlıqdan sonra prezident İlhaməliyev Heydər Əliyev prospektində tikilmiş mövcud yeraltı avtomobil tunelindən keçərək Babək vəziyyə bünyədə prospektlərini birləşdirən avtomobil yolunun sxemi təqdim olunub.